sen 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 Bir neçə gün bundan qabaq Nizami rayon məhkəməsində keçirilən məhkəmədən sonra tərəflər arasında insident yaşanıb. İddiaçı tərəf Lətifə Zeynəddinova qarşı tərəfin hücumuna məruz qalıb. Lətifə xanım deyir ki, qarşı tərəf, yəni Manafov bəylər və ailəsi onun əmlakını ələ keçirib, özünü isə küçəyə atıb. Lətifə xanım deyir ki, dəfələrlə məhkəməyə müraciət edib vəsaitət qaldırsa da, heç məhkəmə də onun işinə baxmayıb. Mən indi təkrar indi özümü yandırıb məhv edəcəyim dedim. Manafo beylər istintaqər məhkəməyə gəlməsə, 6000 manat pul tələb eləyib və evimi, əmlakımı talayıb, işgəncələr verib, az yaşlı qızımı da küçələrə atıb, əlin altında bu saat 3 ildir məktəbdən yayındırıb, əsir saxlayır, gəlsin burada məhkəmə istintağında mənimlə üz-üzə dayansın, bütün cinayətkarın əsl təşkilatçısı Manafo beylər olduğuna görə, hakimə vəsadət verdim ki, Manafo beylər burada dindirilməsə, burada mənlə üzləşdirilməsə, bu məhkəmə necə deyim sənə, istintağına gəlməsə, benzin töküb özümü od vurub yandıracağım, onusu da belə yaşayış məni qadə eləmir, hər şeyimi itirmişəm. Sağlamlığımı, az yaşlı qızımı, evimi, əmlakımı daha mənim yaşamaq şansım sıfıra bərabərdir. Eyni zamanda küçələrdə də məni izləyib aradan almaq istəyir, üç quldur. Belə olan halda mən həmin gün məhkəməyə benzinlə də gəlmişdim ki, hakim dediyimi vəsatəti təmin eləməsə, qərəzli işə baxdı, ona həbs qəti imkan tədbiri seçmədi, Manafo beyləri istintağa cəlb eləmədi, üzləşməyə getirmədi. Mən benzin töküb özümü yandırmaq məsələsinə çatdım heyətə yaxınlaşanda. Bu vaxtı bizim müxbirimiz də orada idi və o biri tərəfdən psixi xəstə, şizofreniya xəstəsi, 5 mərtəbədən özünü atıb öldürən xəstə Bənövşə qızılımı pulumu soyub oğurlayıb alıb gedən. Bir də ki, o maşinik, Deladuz xuligan oğuru soyğunçu Əlxanov Elşən, bir də onun xəstə qaynanası Maysə adında qadın, Hayharayşı, Hayharay Həşirçi. Yaxınlaşdılar heyətdə mənə, dedi, sən beylər Manafovu tutdurursan, beylər Manafovu həbs eləməyə, vəsadət qaldırmasan məhkəməyə, məhkəmədə onunca görəsən özünü benzin töküb yandırırsan, deyib üstümə cumub əl attılar mənə, üçü bir yerdə. Manafova Bənövşə, axı 190 kilo çəkisi var, üzdə xəstədir. Mən onu əlinin altından qutara bilmədim. Onun dalınca da Əlxanov Elşən Dələduz quldur. Həkim həbs qəti imkan tədbiri seçmədiyində istifadə edərək birləşib üçü məni yıxdılar yerə. Yan yörədə ki, mənim vəkilim Kamil uzaqlaşdı. 300 manat verib vəkil tutduğum Kamil uzaqlaşdı yanımdan. Polis yaxınlaşmadı. Polis yaxınlaşmadı, hamısı qırağdan baxa dururdu. Bəs sizi xəstəxanaya kim apardı? Deməli, həmin Məhəmməd, mən ağır vəziyyətdə 3 nəfərin quldurun əlinin altında əməli başlı döyüldüm, təpikləndim, boğazım, boynum bu dağı xəsarətdir, qılçam xəsarətdir, əlim xəsarətdir. Bu saat ağır yerdir, 7 yerdə xəsarət var, sağ ayağımın baldır sümüyünü sındırıblar. Mən güclə yerim, yeriyə bugün gəlmişəm, 3 gündür baxmayaraq yatıram evdə. Orada xəstəxanaya yerləşdirmə, mən vəziyyətim ağırlaşdı, 240-a tez. Yığım qalxdı, 3 nəfərin təpiqin yumruğunun altında məni heç kəs xilas etmədi. Mühafizəçilər də ayrı vaxtı koridorda hər dəfə oyna boyuna keçirdi. Şəxsən bunlar özləri qurma planı idi bu. Manafo beylər istintağa gəlməmişdi. Bənövşə xəstə Bənövşəni, bir də arvadın, bir də ki Əlxanov Elşəni, Maysəni ona görə göndərmişdi ki, geçsən orada döy o qadını, qoy səsi kəsilsin, məni məhkəməyə təklif eləməsin. 8 cinayət dalında oğurluq, xuliganlıq, quldurluq, soyğunçuluq, dələduzluq, xuliganlıq bu cinayətlərimin dalında Şəhriyar Şəmşirli durur, Abşerin polis rəisi. İndi o cənab prezidentimizin adından istifadə eləyir. Güya ki qohumluq əlaqələri var. Güya 30 il Qubada naxırçı işləyən Manafo beylərlə psixi xəstə Əlxanov Elşən güyamış. Bunlar bunun adamı olduğundan baş prokurorluq da buna həbs qəti imkan tədbiri seçmir. Ağır maddə ilə ittiham eləyib olan Həbsə eləmirlər. Baxmayaraq 8 cinayət törədiblər. Mən cənab prezidentimdən kömək istəyirəm. Cənab, deməli, Fikrət Məmmədov cənablarından kömək istəyirəm ki, deməli, hakimlər müstəqildir. Müstəqil olduqlarına istifadə edib, cinayətləri üstün gizlətirlər, üstün örtürlər. Tələbimi ondan ibarətdir ki, Xəyal Sariyev düzgün işimə baxmır. Mənim hakim, cənab nazirdə mən kömək istəyirəm ki, mənim işimi başqa hakimə versinlər. Xəyal Sariyevə etiraz edirəm. İşimə qarşı qərəzli mövqədədir, ədalətli qərar çıxarmır. Ona
Ona görə də mənim işim başqa hakimə verilsin. Cənaz prezidentimdən kömək istəyirəm. Sonda onu da deyək ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.